Bugün de çok güzel devam eder. Dünen de o ikinci kanser çok güzel oldu. Bugün de biz doğma şadayık. Üzeyir'in heykelin yanında geçirirler kanserler. Ne demiyorlar? Hissiyatlar çok büyüktü ve rengberengdi ve artık doğma şadayık tekrar ediyorum. Heyecan hisleri yalnız. Yalnız heyecan hisleri. Həmişə yadımdadır, Şuşa adı gələndə Bülbülün adı gələrdi bizə, Üzeyir Hacıbəylinin adı gələrdi, Xan Şuşuski idi, Natəvan idi. Yəni Şuşa elə bir yerdir ki, bunların elə bir ki, hərəsi bu torpaqda öz ruhlarının, öz işlərini qoyublar, gediblər və hər dəfə bura gələndə həman ruh elə bir ki, adama gəlir və özünü çox yaxşı hiss edir. Amma musiqi festivali olanda, demək olar ki, 3 qat, 5 qat bunu adam özünü yaxşı hiss edir. Çünki Azərbaycanı dünyaya tanıtdırandan biri də musiqidir. Təəssüratlarım odur ki, tamaşaçılardan çox yaxşı enerji alırdım və bu da bizim musiqiçilər üçün bilirsiniz nə qədər vacib bir şeydir ki, tamaşaçının dəstəyi və burada da bilirsiniz, yəni mən dünyanın çox yerində ifa edirəm, amma məhz Şuşada Azərbaycanlıların qarşısında Azərbaycan musiqisi ifa eləmək mənim üçün iki qat şərəfdir və həyəcanlıdır. Ona görə ki, o musiqini onlardan başqa heç bir dövlət, heç bir ölkə bunu bilə bilmir və mənim üçün böyük bir fəxarətisi idi ki, mən bu günləri ilk dəfə olaraq Fuxarı Bülbül festivalında məhz Avropalı musiqiçilərlə ifa eləyirdim. Thank you.